Sentyabr ayının 10'unda ben doğum günümüydü. Eve gelirdim. Dostlarla bir yerde oturmak istedik, gidilemeye. Bizim sahibi vəkili Agil, familiyasını unutmuşam, bilmirəm. Mən zəng elədim ki, mənə yuxarıdan sıxırlar, sən hökmən lazımsan. Azərbaycan Demokratiya və Rifah Hərəkatının üzvü Hüseyn Məlik 15 günlük inzibati həbsdən sonra azadlığa çıxıb. Azadlığa çıxan kimi ilk müsahibəsini Kanal 13'e verən Hüseyn Məlik, onun barəsində olan məhkəmə qərarının saxta olduğunu, həbsinin əsl səbəbi isə siyasi fəaliyyəti ilə bağlı olduğunu qeyd edib. Azərbaycan Demokratiya və Rifah Hərəkatının idarəyyətin üzvü Hüseyn Məlik bu dəqiqələrdə Bakı müvəqqəti təcridxanasından azadlığa çıxdı. Hüseyn bəy, təbrik edirik. Keçmiş olsun, vətənimizə, millətimizə keçmiş olsun. Niyə həbs elədilər? Biraz qaranlıq oldu sizin məsələniz. İstəyərdim ki, çıxışda bu barədə məlumat verəsiz. Çox sağ olun, təşəkkür edirəm Rifat bəy. Sentyabr ayının 10'unda mənim doğum günüm idi. Evə gəlirdim. Dostlarla bir yerdə oturmaq istəyirdik, qeyd eləməyə. Bizim sahibi vəkili Agil, familiyasını unutmuşam, bilmirəm. Mən zəng elədim ki, mənə yuxarıdan sıxırlar, sən hökmən lazımsan. Agilin özü ilə bizim münasibətimiz çox normaldır. Gəldim polis bölməsinə öz avtomobilimlə. Və mən öz avtomobilimdə, o da post patrol maşınında gəldik səbəbdən polis idarəsinə. Orada bizi rəisin birinci mavini Orxan müəllim, onun da familiyasını unutmuşam, qarşıladı. Və içəri girən kimi Facebookda yazdığım axırıncı statusla bağlı başladı mənə suallar verməyə. Orada Facebook statusundan bağlı dövlət başçısının təhqir elədiyim anlamına gəldi, dedi, anlamına gəlir yazdığı status. Sonra məni çıxartdılar, bir gün 41-ci bölmədə qaldım, sonra apardılar məhkəməyə. Məhkəmədə 15 dəqiqə mənə həbs verdi və məhkəmədə də dedim ki, yəni tutulmağımın səbəblərini başqa cür izah edəndə mən dedim ki, o detallara varmaq istəmirəm. Həbs olunmağımın səbəbi budur, yəni yazdığım statusdur. O da heç nəyə baxmayaraq 15 dəqiqə həbs cəzası kəsdi mənə. Və bu günlər azadlığa çıxdım. Hər kəsə təşəkkür edirəm. Narahat olun. Keçmiş olsun bəy. Ədalət bəy, sizin dəyərləndirməniz nədir? Hər şeydən əvvəl təbii ki, Hüseyn bəy, təbrik edirəm. Keçmiş olsun. Çox sağ olun. Və son 9 ayda ikinci dəfə ki, bizim yolumuz Hüseyn bəy bu təcridxananın qapısından salır. Hər ikisində də Hüseyn bəy, səhv eləmirəmsə, inzibati xətalar nəzərləsinin 535-ci maddəsinin 1-ci bəndi ilə mühakimə olunur. Hansı səbəb tamamilə fərqli bir məsələ olduğu halda, siyasi fəaliyyətlə bağlı olduğu halda. Hər iki halda polislər gəlib evdən aparıblar və mühakimə olunduğu maddədə polisin qanun tələblərinə tabi olmamaqla bağlı olub. Bu da Azərbaycanda insan haqlarının, insan hüquqlarının, nədəcə qorunmasının bariz nümunəsidir. İnsan evindən aparıb istənilən cinayət məsuliyyətindən cəlb edilmək nümunəsidir. Və İlham Əliyevin Azərbaycan yaratdığı faktik olaraq polis rejiminin Azərbaycanda başlığı getməsinin bir haqqıdır, sübutudur. Hüseyn bəy, peşmansız mı? Qətiyyən peşmançılığım yoxdur. Bu yolda yürüməyimlə fəxr edirəm. Yola davam. Çox sağ olun.